Eğer Aliyev'in qeyd etdiyi kimi münaqişi aradan kaldırılır ki, gəlin qaldıraq, demarkasiyaya başlayaq və bir yolluq bu məsələlər aradan kaldırılsın. Əgər bu münaqişə bizimlə Ermənistan arasındadırsa, biz niyə görə Rusiyanın vasitəçiliyini qəbul edirik? Bu barədə Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədr müavini Polkovnik İsa Sadıkov danışıb. Görüs-Qafan yolunun da bir yolluq bağlanmalı olduğunu deyən Polkovnik Azərbaycan hakimiyyətini Rusiyanın diktəsi ilə hərəkət etməkdə ittiham edib. Qafan görüs istiqaməti, həmən o yol. Hələ antiterror əməliyyatının gedişatında həmən o yolun bir hissəsi artıq bizim nəzarətimizə keçmişdir. Sonra isə həmən o saziş imzalandı, ondan sonra 9 ay ərzində o yol həm daxili, həm də beynəlxalq yol kimi belə şeydir də o. Nəyə görə? Həm Ermənistanın daxilində o ərazidən o maşınlar, zatlar, avtobuslar hərəkət edir, həm də İrana. Ancaq o yolla gəlib gedirlər. Nəyə görə? Buna görə ki, ayrı yol orada şey dağıntılar zatlardır. O yol hələ o yollar hərəkət etmək mümkün deyil. Siz necə fikirləşirsiniz əslən vətənlərim? Əgər biz rusların bir sözü ilə Ukraynaya gedə bilmirik, platformada iştirak edə bilmirik o samitdə. Burada yarışlarda sürükləyib bizi dartıblar. Azərbaycan tək tərəfli, bir tərəfli bu görüş yolunu ruslar olan orada həmən o ərazidə bağlaya bilərmi? Əliyevdə o cəsarət varmı? Siz görmürsünüz ki, məqsəd yönüllü şəkildə və burada da həm İran tərəfindən, həm Ermənistan tərəfindən onlarla maşınlar, yük maşınları zadı toplanmışdı. Axır gəlib gedirlər onlar hərəkət. Əgər biz o ərazilərdən, o yoldan onlar qanunsuz hansısa nələr edir, daşıyırlarsa bir yolluq bağlayaq. Daha bu 9 ay ərazilərində onlara imkan vermək lazım deyil üçün hərəkət etsin. Müharibədir, müharibəni edək. Əgər Əliyevin qeyd etdiyi kimi münaqişə aradan qaldırılır ki, gəlin qaldıraq, demarkasiyaya başlayaq və bir yolluq bu məsələlər aradan qaldırılsın. Ermənilər açıq şəkildə elan edirlər ki, gəlin Azərbaycan, gəlin masa arxasında bu yol məsələsini həll edək, danışaq. Hətta onlar qeyd edirlər ki, indi ola, bu elə çıxmasın ki, mən kiməsə haqq qazandırıram. Əslən vətənlərim yox. Mən bir mənalı şəkildə rusların burada vasitəçi rolundan qətəliyinəyəm. Biz bil vasitə ermənilərlə oturub masa arxasında müzakirə etməliyik. Danışmalıyıq. Hə, yox da müharibə. Özümüz müharibə yolla o məsələləri həll etməliyik. Amma nədənsə ermənilər bizə müraciət edir. Dəfələrlə. Biz isə deyirik, yox, siz ancaq ruslarla danışa bilərsiniz. Niyə ruslarla? Əgər o bizim ərazimizdir. Əgər o bizim ərazimizdən keçirsə, əgər bu bir münaqişə bizlə ermənilər arasındadır, rusların bura niyə durlar? Siz görmürsünüz ki, məqsəd yönüllü şəkildə bu təxribatlar törədilir. Məqsəd yönüllü şəkildə həmən o daxildə, o necə ki, bu müharibələr təşkil olunurdu. Necə ki, müharibədən sonra Paşinyana təzyiqlər o təşkil olunurdu. İndi də bunun o davamı olaraq, bunlar axır, davam edir.